Salam əziz dostlar, dəyərli izleyiciler. Herkesin bildiği bir program var. Bunun Azərbaycanda biz komutasiya edirik. İngilizcədə başka bir tələffüz forması var. Deməli, bu programda xırda özellikleri sizlere təqdim edeceğim. Yani bir 2-3 gündə harcısı işləyirəm bu program üzerinde. Çok beğenmişim aslında. Bunun həmçində ekran qeyd alma hissəsi də var. Neysə, burada en əsas məsələ nədir? Deməli, burada mən bəzi şeyleri sizlere təqdim edeceğim. Məsələn, intro hissələri necə verilir, mahnılar necə əlavə olunur. Məsələn, burada mən belə verəcəksiniz, yeni proyekt bölməsini seçəcəksiniz və gələcəksiniz bura. Məsələn, burada seçək bir bölmədən başlayaq. Məsələn, hər hansı bir videonu götürək. Yeni qovluq hissəsində mənim bir videom var. Baxın bu videoda. Deməli, videonu çəkib gətirirəm ən aşağı hissiyə. Çəkib gətirdim ən aşağı hissiyə. Baxın, video bura düşdü. Videonun indi əvvəlinə müəyyən hissələri salmaq istəyirsiniz əgər. Burada kitabxana hissəsi var. Və kitabxana hissəsində baxın intro hissələridir. Bura vuracaqsınız. Məsələn, burada bir çox intro hissələri verir sizə. Məsələn, bunu yoxlamaq istəsəm sağ düyməni vurub ilk baxış hissəsini vuracağım. Yəni play olan hissəni vuracağım. Və baxın, burada vurduqdan sonra, məsələn, deyək ki, mən bunu götürüb atmaq istəyirəm bura. Mən ilk öncə bunu bura atdıqdan sonra aşağıdakı hissəni bir növ kənara çəkirəm. Hansı ki, bu sarı işıq yanana qədər. Bunlar birləşdi. Burada isə ad hissəsi var idi. Əgər fikir verdinizsə, ad hissəsi var. Məsələn, burada siz İstədiyiniz yeri yaza bilərsiniz. Baxın, məsələn, mən yazıram bura. Məsələn, Adam Hüseyin düzü. Məsələn, indi bunu vurmaq istəsəm. Burada belə atır, amma açanda çox rahat açacaq. Yəni, narahat olmayın. Yəni, narahat olmayın. Və yaxud da başqalarını istəsə, bunu silmək istəsəz, üzərinə vurub delete düyməsini vuracaqsınız. Bir növ silinəcək. Və yaxud da başqa hissələr var. Yenə də baxırsınız ilk öncə nə formatdadır. Və çəkirsiniz aşağı. Məsələn, deyək ki, bunu mən çəkirəm. Aşağı. Baxın, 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 baxın. Çəkdim aşağı. Amma videonu birləşdirməliyəm. Fikir verin, birləşdirdim mən videonu. Okey, birləşdi. Və bura mən mahnı əlavə eləmək istəyirəm. Əgər istəyirsinizsə, mahnı da əlavə eləyə bilərsiniz. Məsələn, mən burada mahnı əlavə eləmək üçün... Üzürsənim, bunlar əvvəldən açıq qalıb. Burada mahnının üzərinə vururam bu işarənin üzərinə, məsələn, bunu da başlayır və s. Çox oxutmağa ehtiyac yoxdur. Baxın, mən çəkib gətirəm, bunu bura qoyuram. Və buradan bunu kəsmək istəyirəm indi. Çünki bu mahnının bütün hissələri bizə lazım deyil. Fikir verin, mən bunu gətirəm, eyni formatda bu hissəyə qədər. Və necə olacaq indi? Baxın. Baxın indi. Bu açılış hissəsinə başlayanda rahat şəkildə mahnı da oxuyacaq, həmçində burada istədiyin şeyi verəcək. Burada hərəkətlər var, background hissəsində müəyyən hərəkətlər var, müəyyən hissələr var. Yəni, bunları siz özünüz istifadə edə bilərsiniz, okey? Məsələn, hər hansı birini götürüb istifadə edə bilərsiniz. Bunlar haqqında çox danışmaq istəyirəm. Burada ikinci ən əsas məsələ bunun arxa fonunu dəyişməkdir. Əslində, bunu təzə öyrəndim. Sadəcə, bugün öyrəndiyim bəzi şeyi mən sizlərə izah etmək istərdim. Məsələn, yenidən bir fayl əlavə eləsəm, bunu bağlayım. Məsələn, burada belə bir hissə var. Məsələn, mən bunu kəsirəm. Baxın, arxa fon üçün gərək arxada fikir verin, sabit bir rəng olmalıdır. Məsələn, mən bunu hazır edirəm və gəlirəm, bunu bu hissəyə gətirdikdən sonra gəlirəm, bunun üzərinə bir dəfə vururam. Və sonra burada bu bölməyə gəlirəm. Və burada vizual effektlər bölməsində rəngi çıxar hissəsi var. Yəni, üzr istəyirəm, deyəsən, alınmadı. Yəni ki, burada hər hansı bir şeyi bir hissə belədir. Bir dəfə də baxalım. Bəlkə hər hansı bir şeyi bir hissə beləmişik. Aha, üzr istəyirəm, burada. Aha, üzr istəyirəm, uşaqlar burada. Bu hissəyə gəlməkdir və bu hissəyə gəldikdə bu işarə var. Bunu vururam və gəlib burada üzərinə vururam.
Mən təzə öyrəndim, sadəcə bu hissəni bilirəm ən azından. Məsələn, bəzi insanlar var ki, məsələn, qara rəngi xoşlayır. Məsələn, Salam əziz başladıldığı da değerli dostlar, bu değerli dostlar. formatta başlayır. Bunu arxa fonda əlavə eləmək olar. Hər hansı bir şəkli gətirib bura put eləyirsiniz, yəni qoyursunuz. Bunlar gələcək hissələrdə mən izah edəcəm. Sadəcə mən təzə öyrəndim və buna görə də istədim mən sizlərlə bunları bölüşüm. Burada başqa hissələr də var. Burada müəyyən, necə deyim, yazılı formatda hissələr var. Araşdıra bilərsiniz. Bu proqram mənə yaxın bir dostum verdi. Çox sağ olsun, minnətdaram sənə də qardaş. Siz de bunu tapa bilirsiniz. İndi bilmirəm, pullu. Mende crack variantıdır. Ve istedim sadece bildiklerim, kısa hisselerimi ben sizlerle bölüşüm. Çok sağ olun.